زينب paçadı halale meşacildi bize nazar-ı lütfunun şükür ala şamildi bize var yakini ki bu mecliste mukabildi bize şeymiş üç karesini meclis gam berpadi Zeynebiye ile aşıklara aşura Zinde cinamesi etti, paçayı gayretti bize. Ay yasa gelenler hanımın meclisi yasi ele cennetti bize. Ne kadar vardı tavan tende dinen ya Zeynep. Ahi Hazreti Mehdi deyip sen. Şimdi Zeynep Üsal eşyerin eser deste Şimdi Zeynep üreci cebri zamandan xeste Ağlar akibet şame felek getdi onu can üste Vura babağı vətən oldu cəlayı vətənə Can verəndə bilə söylərdi şəhibi kəfənə Sen mən sənin daməni əllərdə qalan Zeynəbə Düşmenden alan Zeynep Gülüyem Kametin bari musibetlere yen Zeynep Başın üstte başına gemti deye
de otur Məst ev sal eylə məni Hüseyn xidmət mazda əgər olsa Həlal eylə məni Ki dömləyinə zəhmətim də bu Rəhmi gəlmək fələki Hüseyn 5 yaşımdan ilə saldım gərəm əcər başıma Əmma qəlbi də var dikiləyəm uca boy qardaşıma Hüseyn əbəlbəzə ürəyim də dikiləyəm var Ay əbəlbəz Eyvah Emza abla Hüseyn 5 yaşımdan ilə saldım gərəm əcər başıma Qəlbi də var dikiləyəm uca boy qardaşıma İndidir qollarımı, indi də qəmçi acısı Tək ölür şabidə qeyrətliyə bəlbəz bacısı Bir nəfər olmadı tutsun o qərib ilə təmas Hər yana döndü, ürəkdən elədi dərdi sas Xanım neynədi, nəhriyə